tahmin için bəs necə uğur olmalılar? Təbii ki, uğur kazanmak için ilk önce bunu istemek lazımdır. Yaxşı istediği, hərəkət etdiyi ve nəticəmiz olmalıdır. Ama ki, burada belə bir hal çıxır ki, bəzi əməkdaşlar istəyirlər, hərəkət edirlər, nəticələr çox sürətli alınır, ama bəzilərində nisbətən bu gec alınır ve ümumiyyətcə alınmır. Həqiqətən maraqlıdır. Bu niyə görə belə olur? Hər ikisi istəyir, hər ikisi hərəkət edir, ama nəticə fərqlidir. Dostlar, burada əsas bir faktor var ki, inan faktorudur, inan. Bugün bu səhnədə gördüyünüz insanlar, məndən əvvəl bu səhnəyə çıxan insanlar, məndən sonra bu səhnəyə çıxacaq insanlar, hər biri TS-in üstünlüyünə, TS-in marketing planına, TS-in istehsalatına inanan insanlardır. Həqiqətən inanıb, haqlı olmaq möhtəşəm.